Müəllimlər, nəzərinizə çatdırım ki, pronoun testlərini 20-20 izah edəcəm və mahnı istiyası bölməsindən siz həmin paketə tam olaraq, tam paketə ulaşa bilirsiniz, yəni tapa bilərsiniz. Başlayaq testlərimizə, birinci testimizdən başlayaq. Deməli, toplu isimlər haqqında bir məlumat vermək istəyirəm sizə. Yəni, o məlumatları qeyd etsə sizin üçün faydalı olar və bütün testlərdəki ona aid olan testləri asanlıqla edə bilərsiniz. İlk öncə toplu isimlər birinci ilk olaraq, yəni hər bir kitabda verilən qaydadır. Bir məfhum kimi, birlik kimi götürülürsə, biz o zaman xəbəri təkdə veririk. Yox, əgər memberlərdən, yəni üzvlərdən söhbət gedirsə, bu zaman xəbər cəmdə verilir. Bu şablon bütün kitablarda yazılmış bir qaydadır. Gəlin bunu açıqlayaq və ona aid olan qaydaları aydın şəkildə izah edək. Deməli, ilk öncə, əgər members of deyə biliriksə o isimlərdən əvvəl, bu zaman biz xəbəri cəmdə götürəcəyik. The members of the class are planning a party. Görürsünüz, burada səhv o dəqiqə nəzərə çarpır ki, burada is yox, are olmalıdır. İkinci, əgər o class sözü kim sualına cavab verə bilirsə, bu zaman xəbər cəmdə. Nə sualına cavab verirsə, xəbər təkdə olur. The class is planning a party for the last day. Deməli, nə isə planlamır da, nə isə də. Kimsə planlayır. Buna görə də bu variantda da görürsünüz ki, buradakı xəbər səhvdir. Üçüncü, əgər bir işin sonudursa, hər hansı bir işin sonudursa, bir iş fəaliyyətin sonuna gəlib çatmışıqsa, yəni fəaliyyətin nəticəsi görünürsə, nəticəsini deyə biliriksə, bu zaman xəbər tək olur. Məsələn, deyək ki, the team has won a prize. Gördüyünüz kimi, burada xəbəri təkdə işlətdik. Lakin prosesdən söhbət gedirsə, o zaman biz onu istifadə edirik cəm xəbərlə. Gördüyünüz kimi, burada da prosesdən söhbət gedir və ona görə də are planning olmalıdır burada. Deməli, prosesdən söhbət gedərkən xəbər cəm, amma işin nəticəsi bildirilirsə, xəbər tək olur. Kim deyir isə xəbər cəm, nə deyir isə xəbər tək olur. Sonra qarşısına members istifadə edərək o cümlədə doğru, yəni doğru çıxırsa, yəni düzgün alınırsa, bu zaman xəbər cəm olur. Məsəl üçün deyirəm ki, my family is big. Deyirəm isə, bu doğrudur. Söhbət nə böyükdür? Ailəm böyükdür. Ancaq my family are having dinner. Ailəm nahar edir. Kim nahar edir? Burada deyirəm ki, the members of my family are having dinner. Amma biz my family is big. Necə members qoşaq? The members of my family is big. Are big, məsələn, belə desək. Big necə deyə bilərik ki biz? Yəni, görsünüz, uyğunsuz alınır. Bu baxımdan biz members sözü ilə onu cəmdə istifadə edə bilərik. Bu bir yəni izah edir. İndi başlayaq testimizə. Gördüyünüz kimi klasdan sonra iz gəlməməlidir. Prosesdən söhbət gedir. Və bu baxımdan the class are planning a party for the last day of school. They are going to bring many different kinds of food and invite some of their friends to celebrate with them. Bu baxımdan birinci də are olmalıydı. Sonrakılar da yenə də C variantı uyğun gəlir. Bu da C variantı doğru cavabdır. Sonra baxırıq ikinci testə. Dediyim kimi, kimsə bunu belə yazıbdırsa da bunun düzgün olduğu anlamına gəlmir. Qaydalar var. O qaydalara riayət eləmək lazımdır. İkiyə baxırıq. Head first. Head first başından, yəni başından udmaqmı, başından tutmaqmı, belə solos deyir. Yəni bu deməkdir ki, başından udub. Bu mənada indi gəlin baxaq. After emerging from the water, an unhinged toss the fish into the air and catches in mid-air, then swallows head first. Burada head first, başından udursa bu bir dənə balıq uda bilər də. Ona görə də burada cavab olur catch it
in mid-air and then swallows it head first. Bu bakımdan cevap Y variantıdır. Üçə baxırıq indi. Very few will have learned of before and he won't hang around long enough to make a name for. Baxırıq indi. Very few will have learned of us before and he won't hang around long enough to make a name for ourselves. Burada yəni heç bir uyğun gəlmir burada. Yəni nə olsun ki, as burada verilibdir. Əsas bizim uyğunlaşdıracağımız and-dən sonra gələn hissə olmalıdır. Baxaq indi B variantına. Learned of him doğru cavabdır. Before and he won't hang around long enough to make a name for himself olacaq. Yəni bir də o qaydanı nəzərinizə çatdırım ki, bir cümlədə nə yəni şəxs əvəzlikləri bir sadə cümlədə mübtədə və tamamlıq eyni şəxs əvəzliyi ola bilmir. Biz orada ikinci şəxs ikinci əvəzliyi qayıdış əvəzliyi olaraq veririk əsasən. Məsəl üçün deyək ki, məsələn, name for him demirik, name for himself deyirik. Bu baxımdan B variantı doğrudur. Very few will have learned of themselves before and he won't hang around long enough to make a name for ours. A name for ours. Düzdür, məsəl üçün deyək ki, a friend of mine quruluşuna uyğun gəlir. Amma mənə uyğun gəlmir burada. Themselves, ours. Yəni, bir-birini tamamlamalıdır burada. Anaforik quruluş olmalıdır. Bu baxımdan olmaz. D variantında da learned of theirs. Onların içindən öyrənir. Belə olmaz yəni. Düzgün cavabımız B variantıdır. Dördə baxırıq. Z ilə different yox. Difference olur. Ona görə variant səhvdir. The same olur. Düzdür. Amma almost the most. Almost the most. Saxlayaq bir dəqiqə. Almost some olmur. Almost the same olmur. Almost the same olur. Keçək indi difference in appearance is that baxaq indi. Bayaq zaten A-na çıxmışdıq. Bir də D-nə çıxmışdıq. Baxaq indi. There's ours is great. Grey. Theirs is white. The other difference. Aha. The other difference demək üçün əvvəldə fərqdən hər hansı bir nəsə danışmalıdır ki, məsəl üçün bu fərqi var, bir neçə fərqi var. Bunun biri budur, digəri budur. Bu mənada, yəni biz orada artıq the other deyə bilərik. Bu baxımdan B variantını da çıxırıq. C variantına baxırıq biz. That we is grey. Olmaz. We is grey. They is white. Heç bir uyğun gəlmir xəbərə falan. Tamamilə səhv cümlə yaranır. Sen ona görə çıxırıq. D variantında ours is grey. Theirs is white olardı. Ona görə də D variantının zaten zəsam olmadığına görə onu çıxırıq. Y variantı elə ikinci tərəfdə uyğun gəlmir. Y variantında isə deyir ki, qonşumuzla bizim evimiz həmən-həmən eynidir. Bircə fərqi odur ki, bizimki bozdur, onlarınki ağdır. Bu şəkildə cavab Y variantıdır. Baxaq 5-ci bizdən deməli səhv cavab istəyir, səhv cavab. Every so often phrase-dir, düzdür, heç bir yəni səhv yoxdur. We go out for a drink every so often. The old lady had to stop and rest every 2 or 3 steps. Yaşlı qadın deyir, dayanmalıdır və hər 2-3 addımdan bir istirahat etməlidir, bir düzdür. I told every single student what I thought of them. Mən hər bir şagirdə onların haqqında nə düşündüyümü dedim. Every one of children olmaz, every one of the children olar. Ona görə D variantı səhvdir. I succeed in practically every goal
I had planned. Every goal düzdü. Yəni, heç bir səhv yoxdur burada. Ona görə də D variantı da oradan bizdən istədiyi cavabdır. Çünki səhv cavab istəyir. Every one of them olmalıdır. Özündə of olmayan təyin edicilər, özündə of olmayanlar mütləq şəkildə of əlavə eləyiriksə ora, onlardan sonra mütləq təyin edici olmalıdır. Birbaşa işlənə bilməz. Baxaq indi burada. After work, Mr. Gray asked to speak to Tim and me olacaq. Çünki tamamlığın yerindədir. Tamam, yəni bu hissədə cümlənin ortasında əgər şəxs əvəzliyinin adlı xal gəlirsə, bu cleft sentence də olur. Bu da cleft sentence deyil, normal cümlədir. Bu baxımdan burada me olacaq. Ona görə ASG-ni saxlayırıq, qalanını çıxırıq. He explained. Explained something to someone olmalıdır. Explained something to someone. Bu baxımdan explain-dən sonra as işlənməz ümumiyyətlə bizə. Amma them işlənə bilər policies sözünə görə, o cansızdır. Explained them to us şəklində olmalıdır. Çünki Tim and me deyir. Tim and me deyirsə us, our olmalıdır. Tim and you deyirsə you olmalıdır, your olmalıdır. Tim and someone deyirsə də they olmalıdır bu şəkildə. Burada da me dediyinə görə us olmalıdır. Burada explained them to us. Bu baxımdan policies sözü cəmdə deyə C variantını da çıxırıq. Çünki orada it var. Explained them to us and asked for our opinions. Our-dan sonra isim gəlməz. Cavab Y variantıdır burada. 6-da Y variantı doğru cavab. İndi gəlirik 7-yə. 7-də the professor couldn't imagine. He had written the article. Had so. Certainly had made a good job of it. İndi baxaq. Bu olur ya, yəni yalnız mı edib ona şübhəli, yəni təsəvvür edə bilmir ki, o yalnız edib. Amma indi baxaq görək. Whom had so deyə bilmirik. Yəni, whom-dan sonra, əgər quantifiers of gəlməyibsə whom-dan əvvəl, bu baxımdan, bu şərtlər altında biz whom-dan sonra xəbər işlətmirik. Gərək, məsəl üçün, all of whom, ondan sonra many of whom, each of whom, belə bir şey gələ ki, biz ondan sonra xəbər işlədək. Bu baxımdan whom-u çıxırıq. Whose-dan sonra isim gəlməlidir budaq cümlədə. Və yaxud iki cümlə ard-arda gələrsə, whose-dan sonra mütləq isim gəlməlidir. Bu baxımdan beni də çıxırıq. But that had so... burada that had so bunu götürməyəcəyik çünki by him var əvvəlində by himself olmalıydı həm də that bu quruluşda uyğun gəlmir yəni belə etdisə kimsə belə etdisə mənasında verilir burada that deyə bilmərik sonra baxırıq D variantına by himself doğru gəlir birinci tərəfdə ya da olmalıdır on his own mən bir-bir özüm izah edirəm ki, aydın olsun bütün variantlar. By himself, but whoever had done had so, certainly had made a good job of it. Professor şübhələn təsəvvür edə bilmirdi ki, o bu məqaləni özü yazıb, yalnız özü yazıb, yalqız yazıb, təkcə yazıb. Ancaq kim etdisə bunu əminliklə yaxşı iş görüb. Bu mənada, by himself, whoever olmalıdır. Biz canlıya whichever verə bilmədiyimizə görə yenidə çıxırıq. Qalır D variantı. 8-ə baxırıq indi. 8-də biz söhbət Tim-dən gedir. Tim-dən gedirsə biz bunların sayını bilmirik. Sayını bilmədiyimizə görə biz 2 dənə əgər nəsə verməyiflərsə obyekt. Biz o zaman orada əgər verməyiflərsə tez bir zamanda, yəni burada variantlardan nəizə, bols, aizəni çıxırıq. Çünki onlar iki əşya, iki obyektin yəni ya ikisi, ya heç biri, ya ikisindən biri mənasında verir. Ona görə də aynən yeni çıxırıq o dəqiqə.
Baxaq digərlərinə. İndi oldan sonra xəbər tək gəlməz. Ona görə S ilə D-ni də çıxdıq. Vostolt var orada. Oldan, ol burada canlıdan danışır. Canlıdan hamı mənasında oldan sonra xəbər cəm. Hər şey mənasında oldan sonra xəbər tək gəlir. Oldan sonra xəbər cəm gəlməli olduğuna görə, burada da vostolt olduğuna görə S ilə D-ni də çıxdıq. Bayaqdan da A ilə yeni çıxmışdı. Qaldı B variantı. İndi B variantını izah eləyək. Deməli, baxmayaraq ki, deyir, hamıya deyildi ki, heç kim bu ərazidə olmayıb. Yəni, tədqiqat aparmayıb. Baxmayaraq ki, elə deyildi, onların hamısı həvəsli görünürdü bu təcrübə üçün, yəni bu tədqiqat üçün. Bu baxımdan B variantı doğru cavabdır. Dediyim kimi, iki dənə deyilsə, naizə, boz, aizə çıxılır. Sonra xəbər mübtədəyə baxılıb, yəni düzgün variantı gəlib çıxır. B variantı doğru cavabdır. Fill in the blanks with the most appropriate option. Ən uyğun variantda boşluqları doldurun. Baxaq indi. Əvvəlcə olmayanları çıxırıq. Söz öndən sonra zət gəlmir. Ona görə S ilə D-ni çıxdıq. Of, S ilə D-ni çıxdıq. Sonra, the child had to sell, satmalıdır. Nəyi? Nəyi deyiriksə, bu deməli tamamlıq budaq cümləsidir. Tamamlıq budaq cümləsində də biz bağlayıcı olaraq, yəni which özündən sonra isim gəlirsə istifadə edirik. O baxımdan orada isim yoxdur deyə tamamlıq budaq cümləsində which-dən sonra isim gəlməlidir. Whose-dan sonra isim gəlməlidir. Bu baxımdan biz B-ni yeni çıxırıq. Cavab qalır A variantı. The child had to sell all of what he had taken to the market and for whatever he couldn't sell, he punched. Burada artıq A variantı doğru cavabdır. Niyə? Çünki söz öndən sonra, all of-dan sonra of söz önüdür. Zət gəlməz, S ilə D-ni çıxırıq. Had to sell, satmalıdır nəyi? Nəyi deyə bildiyimiz üçün? Deməli, bu tamamlıq budaq cümləsidir sonra gələn. Tamamlıq budaq cümləsi olduğu üçün biz burada B ilə yerini də çıxırıq. Çünki tamamlıq budaq cümləsində which-dən sonra isim gəlir. Təyin budaq cümləsində isim plus which gəlir. Bu baxımdan B ilə yeni çıxdıq, qaldı A variantı. Yenə də boşluq doldurmanı soruşur. Deməli, none of the teachers... Teachers gördüyünüz kimi canlıdır, cəmdədir və təyin budaq cümləsi özünə bitişik ismi təyin etdiyi üçün teachers sözünə uyğun olaraq biz seçəcəyik. Yəni ki, who xəbərdə cəm və yaxud zət xəbər cəm. Which is-i çıxırıq, çünki uyğun gəlmədi. Whom are teaching deyə bilmərik, bayaq dediyim kimi. Əgər whom-dan əvvəl quantifiers of gəlmirsə, düz ona bitişik. Whom-dan sonra xəbər gəlməz. Məsəl üçün, all of whom are, some of whom are bu şəkildə olur. Amma lap əvvəldə gəlirsə, ondan sonra isim gəlirsə, bu quruluşdan istifadə edə bilmirik. Yəni, ondan sonra xəbər gəlmir. Bu baxımdan whom variantını da çıxırıq. That variantını saxlayaq indi. One of the teachers that are teaching Spanish... One of-un xəbəri tək olduğuna görə, that are teaching Spanish-dən sonra gələn o boşluqda are verdiklərinə görə, one of-un xəbəri tək lazımdır, is olmalıydı, ona görə S-ni də çıxdıq. Gələk indi G variantına, all of the teachers who are teaching Spanish olmalıdır, burada da who is veriblər, ona görə bu variantı səhvdir. Qaldıq D variantı, two of the teachers who are teaching Spanish are native speakers, burada D variantı doğru cavabdır. Sonra baxırıq 11-ə. Baxaq indi. Aha, baxırıq indi birinci boşluqdan sonra isim gəlib. İsim gəlib deyə, yəni biz bilirik ki, əgər boşluqdan sonra isim gəlirsə, bu təyin budaq cümləsidirsə, whose istifadə edəcəyik. Tamamlıq budaq cümləsidirsə, bəli, burada artıq which, what və whose istifadə edə bilərik.
Baxaq indi bu təyin budaq cümləsidir. Təyin budaq cümləsi olduğu üçün baxaq indi nə olur gəlib. Deməli whose olacaq burada. Whom novels deyə bilmərik. What novels deyə bilmərik. Təyin budaq cümləsidir. Söz önündən sonra that gəlməz. That-dən sonra da novels gəlməz bu qaydada. Ondan sonra which-dən sonra isim gəlməz. Təyin budaq cümləsində bu təyin budaq cümləsi gördüyünüz kimi özündən əvvəl isim təyin edir. Ona görə də burada cavab D variantıdır. Çünki all of whose novels olmalıydı. Bu baxımdan cavab D variantıdır. İkinci tərəfdə isə science which olacaq burada. Known is known about the artificial intelligence hissəsi isə orada about keçir birbaşa which-in qarşısına which olur about which very little is known and even less is understood olur. Bu cümlənin əvvəlinə keçən isə the artificial intelligence is a part of science about which very little is known and even less is understood. Burada about sözü keçir, yəni about sözünüzü keçir which-in qarşısına D variantı doğru cavabdır. Hətta birinci hissəyə görə D-nə vermişdi, ikinci hissəyə görə biz known about known-un yəni söz önüsü keçib onun qarşısına. Bu baxımdan biz onu seçdik. Sonra baxırıq indi burada science-dən sonra biz bilirik ki isim plus what olmaz. İsim plus what olmur. Bu da təyin budaq cümləsidir. İkinci tərəf təyin budaq cümləsidir. Və bu baxımdan da biz from what hissəsini vermirik. Çünki what bilirsiniz ki təyin budaq cümləsində istifadə olunmur. Whom-dan sonra is known. Very little orada təyin edicidir. Sadəcə function words-dür. Orada sadəcə istifadə olunubdur. Əsas orada xəbərdir. Bir də mübtədədir. Whom-dan sonra xəbər gəlmir. Bu baxımdan beyni də çıxdıq ikinci tərəfdə. Sonra which is known and even less is understood. Which is known orada artıq about yoxdur. Heç yeri gördünüz kimi about yoxdur. Ona görə də about which olmalıydı. Həm də birinci tərəfdə də dediyim kimi söz öndən sonra zət gəlməz. Onsuz da çıxmışdıq biz bunu. Sonra baxırıq. Hansı qaldı? Of whose. Science of whose demirik ki, kiminsə elmi. Bu baxımdan bizdə olur about which. D variantı doğru cavabdır. Keçək indi 12-ci testimizə. 12-ci testimizdə who signed the agreement must have been a confidential aim. Deməli, mübtədə budaq cümləsi, tamamlıq budaq cümləsi və xəbər budaq cümləsindəki bağlayıcılar olur. Yəni, bağlayıcıların hamısı yox. Pronounlar, bağlayıcı əvəzliklər olur. Yəni, onlardakı əvəzliklər olur, bağlayıcı əvəzliklər. Bu baxımdan mübtədə budaq cümləsi olduğuna görə bir bağlayıcı əvəzlikdir, olur bir A. İki də təyin budaq cümləsi relative adverb və relative pronounun düzəlir. Bu baxımdan B variantı olur, 2B variantı. Üçdə isə interrogative pronoundur. Yəni, interrogative pronounun conjunctive pronoun eynilik təşkil edir sayına görə, hər bir quruluşuna görə. Çünki conjunctive pronoun və conjunctive adverbs vasitəsiz nitqi vasitəlinizə keçirərkən oradakı sual cümlələrinin keçirilməsindən əmələ gəlir. Yəni, oradakı sual sözləri bayaq sual sözü idisə də indi keçib olur bağlayıcı, əvəzlik, bağlayıcı zərf. Bu baxımdan 3-də də yenə olur interrogative pronoun. Deməli, 1A, 2B, 3C. 1A, 2B, 3C. Cavab B variantıdır. Boşluqları doldurun. Burada da yenə the people-dan sonra biz vergül görürük. Vergül var deyə biz orada zətləri çıxırıq. Sonra zətləri çıxandan sonra ikinci tərəfə də baxırıq. Burada birinci tərəfdən zətləri çıxdıq vergülə görə. İkinci tərəfə baxırıq. İkinci tərəfdə birbaşa xəbər gəlib. Xəbər olduğu üçün whom-ları çıxırıq. Deməli, anı çıxırıq. Bayaq da zətləri çıxmışdıq. Yəni, B ilə D-ni çıxmışdıq. Baxaq indi, B ilə D-ni çıxmışdıq. Bir də indi anı çıxdıq.
Təyin budaq cümləsində vot olmaz. Yeni də çıxdıq. A, B, D, yeni çıxdıq. Qaldı C variantı. The people whom I admire most are those who continue trying despite failures. Uğursuzluqlara baxmayaraq cəhd etməyə davam edən insanlara, ən çox o insanlara mən heyranam. Burada C variantı doğru cavabdır. 14-də baxırıq. Whose is this dress? Sual cümləsində whose-dan sonra xəbər gələ bilir. Burada olur interrogative pronoun. 2-də isə gördüyünüz kimi isimdən sonra gəlibdir. Bu da deməli təyin budaq cümləsidir. 3-də isə she was going to tell deyəcək nəyi? Burada da olur conjunctive pronoun. Nəyi deyirəmsə deməli tamamlıq budaq cümləsidir. Kimi, nəyi sualına cavab verirsə də sondakı budaq cümlə. Bu tamamlıq budaq cümləsidir. Bu baxımdan da 3-də olur conjunctive pronoun. 1-də olur interrogative pronoun. 1B, 2A, 3C. 1B, 2A, 3C. Cavab Y variantı doğrudur. Baxaq indi, much of the city is under water because of the floods caused by the rain. Burada much of-dan sonra həm tək isim işlənə bilir, həm sayıla bilməyən isim işlənə bilir. Tək isimlə işlənə biləndə large part of mənasında, yəni çox hissəsi mənasında. Ancaq sayıla bilməyən isimlə işlənəndə çoxu mənasında. Elə ikisində də birində çox hissəsi, birində çoxu deməkdir. Bu baxımdan bir doğrudur. This, who touch this wire olmaz, those olar. Zos olur. Hizis olmur heç vaxt. Ona görə ki, səhvdir. İki səhvdir. Üçə baxırıq. There must be some way you can relieve the pain. Samdan sonra tək isim gələ bilir. Bu, köhnə TQDK kitabında da həmçinin rast gələ bilərsiniz bu quruluşa. Bu, doğru quruluşdur, yəni. Samdan sonra tək isimin işlənməyi quruluşu köhnə TQDK kitabında da var. Bir neçə kitablarda da, çox kitablarda da var. Ümumiyyətlə, yəni, tək isim işlənə bilirsən sonra bu variant doğrudur. You may choose any topic you would like. Any inkar cümlələrində ya cəm isimdən ya da sayıla bilməyən isimdən işlənir. Amma təsdiq cümlələrində tək isimdən işlənir. Bu baxımdan 4 doğrudur və 1, 3, 4 doğrudur. Yalnız 2 səhvdir. All except 2. Y variantı doğru cavabdır. Yenə də ən uyğun cavabı istəyir bizdən. Baxaq indi, əvvəlcə olmazları çıxaq. Əvvəlcə olmazları çıxaq ikinci tərəfdə. Çünki orada daha məqsədə uyğun yer var. Azəvik. Bilirik ki, azədən sonra əgər isim gəlirsə, bu vaxt həmin o isim ya sayıla bilən cəm olmalıdır, ya da sayılmayan olmalıdır. Amma azədən əvvəl təyin edici gəlirsə, bu təyin ediciyə uyğun olaraq o isim ya cəm olur, ya tək olur, ya da sayıla bilməyən olur. Bu baxımdan deməli, bu azədən əvvəl gələn təyin edici təklə işlənə bilir ki, biz burada tək işlətmişik weak sözünü. All as a weak olardı. Ona görə A variantını çıxırıq. Any as a weak olardı. Sonra some as a weeks olardı. Ona görə bunu saxlayırıq hələ. Each as a week deyilən bir şey yoxdur. Every as a week doğru cavabdır burada. Yəni, bir dənə qaldıq C və D-nin arasında. İndi ikinci tərəf, baxaq birinci tərəfə. If each wishes to be a good doctor, hər biri each təkcə işlənmək üçün əvvəlcədən gərək isim xatırladılar ki, biz onun biri nəzərdə tutaq. Bu baxımdan C variantı da doğru deyil. Cavab Y variantı doğru cavabdır. Y variantı doğru cavabdır. Deməli, burada if anyone wishes to be a good doctor, they must be patient and have a strong moral sense. According to the schedule, the board have to come together every other week to discuss the problems at the branch offices. Burada gördüyünüz kimi E variantı doğrudur.
Deyirsiniz ki, elə orada anybody'dan sonra, anyone'dan sonra şeyhini görəndə elə biz çıxmalıyıq. Xeyr, ona görə çıxmadım mən burada. Çünki əgər cümlə eyni zamandadırsa, eyni zamandadırsa, zaman uzaqlığı fərqi yoxdursa, anybody'dan sonra, anyone'dan sonra həm she, həm he, həm də they işlədə bilirik. Yox, amma ciddi zaman fərqi varsa, o zaman sadəcə they işlədirik. Mən ona görə oradakıları hələ ki saxladım. Zaman çünki fərqi yox idi, gördüyünüz kimi birində indiki zaman, hər ikisində indiki zamandır. İkinci tərəflər uyğun gəlmədi, ona görə də mən çıxdım onları. Deməli, Y variantı doğru cavabdır 18-də. İndi 19-a baxıraq. İndi baxaq. Face east. Face doğru, doğrudur, şərqə doğrudur. Baxaq indi, she likes working in the study. Burada face xəbərdir. Xəbər də görür ki, cəmdədir. İkinci tərəfdə isə attention sözü var. Attention sözü olduğuna görə biz bildik ki, orada yəlik hal olmalıdır. Yəni, huz olmalıdır. Ya olur, the attention of which baxaq indi. Yox, o cansızlara olur. Burada canlıdır. Buna görə burada yəni attention sözü yalnız huzdan işlənəcək, burada canlıdır. İndi baxaq. Deməli, face var orada, xəbər cəmdədir. Xəbər cəmdədir deyə biz window olanları çıxırıq. Birincisi, təyin budaq cümləsində which-dən sonra isim gəlməz, tamamlıq budaq cümləsində gələr. Bu baxımdan B variantını çıxırıq. A variantında ona görə çıxdı ki, whose window plus face olmalıydı. Onu çıxdıq. C variantında virgüldən sonra zət olmur. Həm də zət window desəydik belə işarə vəzliyi kimi. Bu zamanda yenə də window face yox, face olardı. Yenə də tamamlıq təyin budaq cümləsində which-dən sonra isim gəlməz. Bu baxımdan Y variantı səhvdir. D variantı doğru cavabdır. Əslində D variantı doğru cavabdır. Baxaq indi. Burada iki dənə quruluş ola bilər. Study burada study yəni ofis kimi nəzərdə tutulub. İn yer kimi nəzərdə tutulub. Ofis kimi. Burada olur ya olur the windows of which ya olur whose windows. Bu baxımdan D variantı doğru cavabdır. Aşağıki cümlədə yeni isim var, whose olacaq. 19-da D variantıdır. 20-yə baxaq indi. Some is used without a noun following noun following when the noun is understood. Əvvəlcədən isim xatırladılıbsa, biz ona həmin ismi təkrar etməmək üçün some-dan istifadə edə bilərik. Bu baxımdan bir doğrudur. Və yaxud isim aydındırsa, biz some-dan istifadə edirik. Some before nouns refer to indefinite quantities. İsimlərdən əvvəl, bəli, qeyri-müəyyən say bildirir. Doğrudur. Some in questions is used when the quantity is indefinite or not important. Sual cümləsində ona görə biz istifadə eləmirik. Yəni, həm də miqdar elə bir olmaz demirik. Yəni, miqdarı önəmlisiz hesab etmirik. Miqdar önəmlidir orada. Biraz çay istəyirsinizmi bu mənada? Yalnız orada sualda o məqsədlə istifadə olunmur. Sualda sadəcə cavabı yes, no olan cümlələrdə polarized request kimi biz istifadə edirik samı. Bu baxımdan 3 səhvdir, amma 4 düzdür. Baxaq 5-ə. Some with singular countable nouns refer to someone or something particular, but unknown. Hər hansı xüsusi bir, yəni bir dənə insana və yaxud kitaba, kitabın əşyə istinad edir. Hansı ki tək olur və nə isə xüsusi olur. Ancaq bilinmir nə olduğu. Bu baxımdan 5-də doğrudur. 3 səhvdir amma. Deməli, burada hamısı doğrudur. Bircə 3-dən başqa olur B variantı. 21-ə baxırıq. 21-də baxaq indi. There must be baxın mənimlər. Burada azərini biz istifadə etmək üçün birinci yerdə görürsünüz way sayılır.
AZ-dən sonra o zaman tək isim gəlir ki, AZ-dən əvvəl hər hansı bir təyin edici olsun və o təyin edici tək isimlə işlənə bilsin. Məsələn, Evri AZ deyil. AZ ona görə burada çıxdı. Avtomatik çıxırıq bunu. Həm də money, indi də money sözünə baxırıq. One, ən AZ ilə money işlənməz. AZ-dən də bayaqdan çıxmışdıq. Qaldı A ilə C variantının arasında. A variantında nə istifadə eləmirik? Çünki 5 euro billion will be needed to realize the project. Burada təxminən mənasında sam uyğun gəlir və onunla bərabər hər üçü ilə də uyğun gəlir. Bir də there must be some way of solving this problem. Bu problemi çözmək üçün hər hansı bir mütləq yol olmalıdır mənasında sam doğrudur burada. İkinci də isə təxminən mənasında təxminən 5 bilyon euro bu proyekti bildirməyə, yəni göstərməyə çatır, yəni lazımdır. Bu mənada iki də düzdür. Have you got some money nə mənaya gəlir? Məsələn, biz bu sual cümləsində, inkar cümləsində samı nə zaman işlədirik? Biri var, deyir ki, I haven't done any of my homework. Heç ev tapşırığımı etməmişəm. Bir də var, deyir ki, I haven't done some of my homework. Bir hissəsini etməmişəm. Burada artıq gördüyünüz kimi some işə yarayır. Yəni, burada biz some istifadə edə bilirik. Bu baxımdan elə sual cümləsində də deyir, biraz pulun olmaz. Eyni desə, heç pulun yoxdur mənasındadır. Burada deyir ki, biraz pulun olmaz. Bu mənada, deməli, 21-də cavab C variantıdır. 22-də isə bizdən səhv istifadəni soruşur. AZ as a determiner does not have a plural form. Bəli, düzdür, determiner kimi, təyin edici kimi. Özündən sonra isim gəlir və isim gəlirsə onu özü cəmlənmir, axı cəmlənməz onu özü. Bu baxımdan bir doğrudur. 2-yə baxırıq. The pronoun, the others refer to somebody or something mentioned. Əvvəlcədən bəhs olunmuş nəyəsə, kiməsə istinad etmək üçün biz others deyə bilirik. Other in front of a singular countable noun must have a determiner before it. Bəli, sayılan tək isimlə o zaman işlənir ki, özündən əvvəl hər hansı bir tək isimlə işlənən təyin edici gəlsin. Ona görə üçdə düzdür. Another means the remaining person or thing in a group or set. Səhvdir, çünki the remaining person, the remaining thing, the rest of something. Bunu demək istəyirsə, biz the other-dən istifadə edirik. Another-dən yox. Another, bu deyil də başqası deyərkən istifadə edirik. Bu deyil, başqası, digəri mənasında. Other isə dünyada digərləri mənasında istifadə olunur. Bu baxımdan 4 səhvdir, qalanları düzdür. Bizdən də səhv cavab istəyir. Sadəcə 4 səhvdir. Ona görə də C variantı doğru cavabdır 22-də. 23-ə baxırıq. 23-də düzgün variant istəyir bizdən. Who, whom, whose, what, which, that, relative pronouns. Xeyr, what relative pronoun deyil. Ona görə bunu çıxdıq. This, these, that, those, so, such, same, demonstrative pronouns. So, pronoun deyil. Zərfdir. Ona görə onu da çıxırıq. Many, much, few, little, one, somewhere, anywhere, indefinite pronouns. Somewhere and anywhere. Adverbdür, yer bildirir. Another, as, every, as, either, all, both, defining pronouns, doğru, düzdür. No, not, none, neither, no one, nobody, nothing, negative pronouns, no pronoun deyil, adjective funksiyasındadır, çünki özündən sonra mütləq şəkildə isim lazımdır. Yes, no question-da da inkar cavab, no, I don't dediyimiz cavab isə ədatdır. Pronoun ola bilmir heç vaxt. No və every. Bu baxımdan biz G variantını çıxırıq, qalır D variantı doğru cavab olaraq. Baxıq 24-də. Düzgün variant istəyir bizdən. I can only find two. İkisini tapa bildim. Və yerdə qalanı hanı mənasında. Where are the other four caps? I can find only two. I can only find two. Yəni, gördüyünüz kimi, burada deyir, ikisini tapmışam və yerdə qalanı hanı? Bu mənada mübəyəq dediyim kimi, yerdə qalanı mənasında biz də az istifadə edirik və ona görə də
Orada da four caps olduğuna göre biz onu doğru cevap olarak götürürüz. İkinciye bakırıq. Because of darkness, we didn't have a clear view of the other bank. Burada da yine diğer bankta deyir. Bir de iki deneden biri nezarda olursa da the other olur orada da. Do you see these three wires on the bomb? İki ve hemçinin yerde kalanı mənasında da istifadə olunur. Don't cut the blue or green one, but cut the other. Bu baxımdan 3 tane olduğu için ikisini çıxırıq, kalır bir tane the other. Bu baxımdan D variantı 24'te doğru cevabdır. Baxaq indi bu variantımıza. The most powerful. Deməli, cümlənin əvvəlində sifətin üstünlük dərəcəsi, sıra sayı, ondan sonra only, modal fiil, sonra bəzi ədəbiyyatlarda hətta all, both, few falan da deyirlər. Onlar gələrsə, biz oraya bağlayıcı kimi zət istifadə eləməliyik. Bu baxımdan burada the most powerful deyir. İkincidə gördüyünüz kimi modal fiil var. You can deyir. Burada da yenə zəddir. An untrained mind can also create extreme poverty. Extreme de absolut degree'dir. En üst dərəcəsidir. Elə hesab edin ki, elə sifətin de üstünlük dərəcəsi yəni yerindədir. Bu baxımdan yenə də burada zəddir. Deyirsiniz ki, zəddi ixtisar da eləyə bilərik. Bəli, eləyə bilərik. Bir də, iki də. Amma üç də eləyə bilmərik, çünki xəbər gəlib özündən sonra. Yəni, özündən sonra xəbər gəlibsə, biz o bağlayıcını oradan ixtisar eləyə bilmərik. Bu baxımdan biz burada C variantını doğru götürürük. Time budaq cümləsində biz what işlədə bilmərik. D-ni çıxırıq. Y olmaq üçün cümlədə özündən sonra hamısında isim olmalıdır. Çünki təyin budaq cümləsidir. Bu baxımdan yeni də çıxırıq. Sonra which-i niyə istifadə eləmədik? Dediyim kimi üstünlük dərəcəsi, modal fiil falan varsa biz which istifadə eləyə bilmirik. Ona görə də cavab C variantıdır. Bir an da izah elədim ki, 3-də birbaşa xəbər gəlib, birbaşa xəbər gəlirsə zəti ixtisar eləyə bilmirik. Ona görə də 25-də cavab C variantıdır. Baxaq 26-ya. 26-da bizdən nə istəyir? Deməli, 26-da birinci də zət olur relativ. Çünki özündən əvvəl gələn ismi təyin edir. İkinci də isə other paintings. Burada artıq gördüyünüz kimi determiner də özündən sonraki sözü təyin edir. Burada determiner. Yox, yox. Burada determiner hiç yoxdur. Ümumiyyətlə determiner, amma bildiyimiz kimi bu təyin əvəzlikdir. Defining. Determiner, amma defining pronoun. 2 defining, 1 də olur relative, 2 də defining, 3 də olur deməli 1 relative, 2 defining, 3 də olur deməli indefinite, 4 də olur demonstrative. 1 də 2 s 3 B 4 A 1 D 2 S 3 3 3 olur B 4 A 1 D 2 S 3 B 4 A Cavab B variantı Bakı doğru cavabdır. B variantı. Baxaq indi 27-yə. 27-də deməli The earliest pieces of pottery the var orada. The olduğu için biz cəm olduğu için cəm olduğu için biz burada artık içi çıxırıq. Pieces cəmdədir. Maşı çıxırıq. Sonra any of the earliest pieces of pottery the made saxlayırıq indi
D variantında yine iç onda çıxırıq. Deməli A, B, D çıxdı, qaldı C, E variantı. C, E variantında da baxaq indi ikinci hissədə. Deməli such high temperature change the structure of the clay so that it becomes indestructible. Deməli baking the clay at many high temperature deyə bilməri. Bu baxımdan sendə çıxdı, qaldı E variantı doğru cavab. Such high temperature, temperature sayılmır. Bu baxımdan E variantı doğru cavabdır. Do you have old clothes you want to get rid of? Deməli, do you have any old clothes? What you have, do you want to get rid of? Təyimləq cümləsi də what-la olmaz. Deməli, clothes-ə biz nə qaydırıq? Which, that qaydırıq. D variantını çıxırıq. B, C, E variantını saxlayırıq. B, C, E variantını saxlayırıq. Do you have any old clothes that you want to get rid of? C variantı doğru cavabdır. D variantında da whom you want deyə bilmərik, çünki clothes-dan gedir söhbət. E variantında isə do you have all old clothes that you want to get rid of? Burada da heç cür uyğun gəlmir, çünki tərcümə baxımından deyir, hər şey mənasındadır. Hamısı mənasındadır. Bu mənada E variantı olmur. Heç deyir, köhnə paltarların var mı, hansı ki istəmirsən. Bu mənada C variantı doğru cavabdır 28-də. Baxaq indi 29-a. 29-da islands are popular tourist spots. Sonra baxırıq indi. Brought grazing animals to the island. Brought deyir, whom-u çıxırıq. Çünki whom brought olmaz, ümumiyyətlə whom-dan sonra xəbər gəlməz. Bu baxımdan A ilə D-ni çıxırıq. Virgüldən sonra Z olmaz. Burada virgüldən sonra Z olmaz. Bu baxımdan 2-ni də çıxırıq. Bayaqdan zaten A ilə D-ni çıxmışdıq. Qalmışdı S-nə Y variantı. Söhbət burada yəni 2 dənə əşyadan, 2 dənə insandan söhbət getsə, bolsu biz saxlaya bilərdik. Amma burada ki, insan ki, heyvandan bəhs olunur. Bu baxımdan Y variantı doğru cavabdır. 29-cu testdə baxaq indi. 29-cu testdə Bolsu inkar cümləsində işlənməz. Səni çıxdıq avtomatik, çünki orada not var. Sonra ümumiyyətlə, cümlənin əvvəlində not any of the deyə bilmirik. None of the deyirik. Amma not any of the cümlənin əvvəlində çox nadirən istifadə olunur. Bu baxımdan B variantında çıxırıq. Not much, not many deyə bilirik. Amma island sözü cəmdə olduğuna görə D-ni də çıxdıq. Zaten bolsu da çıxmışdıq. Çünki orada İnkarda işlənmir. Qalır aynən Y variantı. İkinci tərəfə baxırıq. Brought grazing animals to the island. Burada xəbər var boşluqdan sonra. Bu baxımdan biz whom-u istifadə eləmirik. Qalır Y variantı. 30-a baxaq indi. 30-da isə the children of parents smoke are more likely to develop respiratory problems that are children grow up a smoke free environment. Yenidə çıxar tapaq indi burada. Belə. Deməli the children of parents who smoke olacaq. Burada smoke xəbərdir. Whom-u smoke xəbərdən əvvəl vermirik.
Ona göre de Hunsmok diye bilmeli. Sonra bu baxımdan B, Y, A çıxdı. B, Y, A'nı biz çıxdıq. B, Y, A çıxdı. Sonra ikinci tərəfə baxırıq. İkinci tərəfdə isə biz qalmışdıq S ilə D'nin arasında. Then are children whom grow up demirik. Who grow up deyirik. Bu baxımdan da S'ni də çıxdı, qaldı D variantı. Digər hissəsini isə yenə də başqa videoda çəkəcəm. 30 dənəsi burada çəkildi. İndi isə geri qalanını da çəkib yükləyəcəm. Sağ olun.